Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının geniş zalında 1918-ci il hadisələri, unudulmayan tarix filmi təqdim olunub. Film Sosial Rifah və Tədqiqatlar İctimai Birliyinin 1918-ci il hadisələri, dünyasını dəyişən şahidlər və unudulmayan tarix filminin çəkilməsi layihəsi çərçivəsində hazırlanıb. Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyəsi ilə ərsəyə gələn və 4 ay müddətində çəkilən bu sənədli film 1918-ci il soyqırımlarından bəhs edir. Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan və soyqırımlar zamanı dünyasını dəyişən soydaşlarımızın ruhu bir dəqiqəli sükutla yad edildikdən sonra filmin ssenari müəllifi Əkrəm Bəydəmirli məlumat verib. Ssenari müəllifinin sözlərinə görə 1918-ci ildə azərbaycanlara qarşı ermənilər tərəfindən törədilən soyqırımların tədqiqatı 10 ilə yaxın müddətdə araşdırılıb. Həmin araşdırmalar zamanı toplanmış məlumatlar əsasında Milli Elmlər Akademiyasının rəyi ilə 1918-ci il hadisələri, dünyasını dəyişən şahidlər, unudulmayan tarix kitabı 2 dildə çap olunub. Bu il nəhayət kitabın mövzusuna uyğun olaraq 1918-ci il hadisələri unudulmayan tarix sənədi filminin çəkilişi baş tutub. Filmdə müxtəlif arxiv sənədləri, tədqiqatçıların müsahibəsi ilə bərabər vaxtı ilə 2010-cu ildə müraciət olunmuş canlı şahidlərin fikirləri də yer alıb. Daha sonra film nümayiş olunub. Tədbirə qatılan tanınmış jurnalistlər, dövlət və qeyri-dövlət qurumlarının nümayəndələri, pedaqoqlar sənədi filmin çəkilməsini müsbət dəyərləndirərək təklif və mülahizələrini bildiriblər. Vurğulanıb ki, belə tarixi filmlərin çəkilməsinə maliyyə dəstəyi göstərilməsi vacib məsələdir. Qeyd edək ki, sənədli filmin ssenari müəllifi Əkrəm Bəydəmirli, məsləhətçi Nizami Abbas, rejissoru Mübariz Nağıyevdir. Film son 10 ildə bizim araşdırmalarımızın nəticəsidir. Məlum məsələdir ki, təxminən 100 il öncə Azərbaycanda azərbaycanlılara qarşı ermənilər tərəfindən qəddar bir münasibət törədilmişdir. Soyqırım siyasəti həyata keçirilmişdir. Azərbaycanın bir sıra regionlarında təxminən 100 mindən artıq azərbaycanlı qətlə yetirilmişdir soyqırım zamanı. Biz o dövrü tədqiq elədik, bir sıra arxiv sənədlərinə müraciət elədik. Bundan əlavə canlı şahidlərə müraciət elədik. 2010-cu ildə müraciət etdiyimiz canlı şahidləri var ki, artıq indi onlar dünyasını dəyişiblər. Biz çalışdıq ki, filmdə həmin insanların vaxtı ilə zamanında əldə etdiyimiz video görüntülərini tətbiq edək, fikirlərini tətbiq edək və çox müsbət bir halda ki, zamanında biz o insanlardan lazım informasiyaları əldə edə bilmişik və filmdə də tətbiq etdik. Bundan əlavə Azərbaycanda 1918-ci ildə baş verən hadisələrin səbəblərini araşdırmağa çalışdıq. Yəni, ermənilər Azərbaycan torpaqlarına necə gəliblər, hansı səbəblərdən gəliblər, kimin dəstəyi ilə gəliblər, bu məqamları aydınlığa gətirməyə çalışdıq. Bundan əlavə Azərbaycanda 1918-ci ildə və sonrakı dövrlərdə və həmçinin 1988-ci ildən sonrakı dövrlərdə Azərbaycanda Azərbaycan insanına qarşı terror aktı törədilməklə bərabər tarixi abidələrə qarşı da müxtəlif erməni vəhşiliklər törədilmişdir.